Bismillahirrahmanirrahim ve bihi nesta'in. Rabbi yessir ve la tuassir. Sehil aleyni ya rabbel alamin. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul uqdeten min lisani yefkahu kavli. Allah'ın salamı olsun siz aziz, değerli, mühterem, bizi izleyen bazı ve kardeşlerime. Allah'a sonsuz həmdlər, sənalar, şükürlər olsun ki, bizləri bir daha qarşılaşmağa və bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayında Allahımıza əl açıb dua etməyi, onun üçün ibadət etməyi, oruc olmağı və Allahın kitabı olan Quran-ı Kərimi oxumağı bizə fürsət verib ömrümüzdən və bizlərə nəsib edib. Bunun üçün Rəbbimizə sonsuz həmdlər, sənalar, şükürlər olsun. Bildiyimiz kimi günlərdir biz Peyğəmbərimizin sallallahu aleyhi və aleyhi və səlləmin Şaban ayının sonuncu cüməsində etdiyi xütbənin Şabaniyə xütbəsi ilə ki, məşhurdur, onun izahı və şərhi haqqında danışırıq. Duanın keçən verilişimizdə biz bu cümləsi haqqında danışdıq ki, Vazkuru bi cu'ikum və ateşikum fihi cu'a yomil qiyaməti və ateşəhu. Ramazan ayında ac qalmağınızla və susuz, ətşan halda olduğunuz halda qiyamətin aclığını və onun susuzluğunu yad edin. İnsan həmişə, əziz tamaşaçılarımız, çətinliyə düşdükdə, dara düşdükdə xilaskar axtarışına çıxır. Allah heç kəsə qəm, qüssə, kədər, möhnət yaşatmasın, amma səmimi etiraf edir ki, çətinə düşdükdə zikirlərimizi artırırıq, uzun uzadı səcdələrimiz olur, ağlar gözümüz olur. Amma elə ki, işimiz qaydasında, keyfimiz kök, ibadətimizdə də, duamızda da, səcdəmizdə də, zikrimizdə də süslü edirik. Amma insan həm çətinliyə düşdükdə, həm rifah halında, qəm, qüssə olmadığı halda belə Allaha duasın əsirgənməli. Yəni, yalnız və yalnız dara çətinliyə düşdükdə Allahı axtarmamalı, Allahı çağırmamalı. Hər bir halımızda bütün işimizi Allaha həval etməliyik, bütün işimizi Allaha tapşırmalıyıq. Və burada da buyurur ki, ac qalmağınızla, susuz qalmağınızla qiyamətin aclığını və susuzluğunu yad edin. İnanın, qiyamət səhnəsi haqqında olan hədisləri, Quran-ı Kərimdən olan ayələri insan oxuduqda, mütalə etdikdə, necə bir səhnə olduğunu insan əqli heyrətlə qarşılayır. Yəni, onu olduğu kimi o səhnənin çətinliyini, ağırlığını, insan o ağırlığı qaldıra bilmir sözün həqiqi mənasında. İmam Cəfər Sadıq əleyhissalam qiyamət səhnəsi haqqında buyurur ki, o elə bir səhnədir ki, qiyamətdə ana ilə oğul qarşılaşar. Ana oğlunu, oğul da anasını tanıyar və oğlu anasına səslənər ki, oğlum, mənim əməlim az, savabım az, savabım kəmdir deyə biraz əməllərindən mənə ver. Axı, adi halda Allah dünyasını dəyişən bütün ata-analarımıza rəhmət, qalanlara şərəfli, dəyərli, qiymətli, mənalı ömür nəsib eləsin. Axı, soruşsalar, qalan ömrünü anana bağışlayırsan mı? Sualı versələr, bu sualla müraciət etsələr, gözünü qırpmadan mən bütün şərəf və ləyaqət daşıyıcısı olan övladların adından bunu əminliklə
və cəsarətlə, əzmlə söyləyirəm ki, hər birimiz və hər bir kəs qalan ömrüm, əgər ömrü ömürlə, vaxtı-vaxtla əvəzləmək, dəyişmək mümkündürsə, qalan ömrümü mən anama bağışlayıram, hər bir kəs bunu söyləyər. Belə olan bir halda qiyamət səhnəsini İmam Cəfər Sadıq əleyhissalam vəsf edəndə, buyurur, ana oğluna belə müraciət eləyəndə, qiyamət səhnəsinin o ağırlığından, çətinliyindən, dəhşətindən, vəhşətindən oğul üzünü çevirib gedər. Bir təsəvvür ilə səhnə necə bir səhnədir? İmam Həsən əleyhissalamın haqqında yazırlar, tarixdə var, Əl-Məvaizül Ədədiyyə əsərində mərhum Ayətullah Şeyx Şüştəri ağanın əsərlərindədir və həmsinin Müntəhəl Amalda mərhum mühəddis, Şeyxül Mühəddisin mühəddisi Qummi rəhmətullah əleyh bu danışacağım hədisi qeyd etmiş. Bir gün görürlər Peyğəmbərin nəvəsi, başının tacı, cigər güşəsi. O şəxs ki, Peyğəmbər haqqında behiş cavanlarının ağası Seyyid-i Şəbab-ı Əhlil Cənnət deyərək buyurub. O şəxs ki, hədislərdə varımızdır, Peyğəmbər minbərdə əyləşib xütbə edərkən, maizə söhbət edərkən, İmam Həsən məscidə daxil olanda və ya İmam Hüseynin haqqında da var, məscidə daxil olanda Peyğəmbər sözünü saxlayardı, sözünü kəsərdi, gedərdi qabağına, qucağına alardı, dizi üzərində, dizi üstündə əyləşdirərdi və sonra söhbətinə, kəlamına davam edərdi. Bu halı görən bəzi səhabələr, orada olanlardan, hətta Peyğəmbərə irad edənlər də oldu. O ki, uşaqdır, o ki, onun yaşı azdır, bizimlə danışa-danışa söhbət etdiyim bir anda sözü kəsib, onun qarşısına gedib, qucağına alıb dizinin üzərində otuzdurmaq bizə hörmətsizlikdir. Qala Rasulullah sallallahu aleyhi və aleyhi və səlləm Peyğəmbər onların cavabında buyurardı, qad əmərəni Rabbi, mən özüm qalmıram, mən özüm onun ayağına gedmirəm, fəqat əmərəni Rabbi, Allah mənə əmr eləyir, Allah mənə əmr edir ki, Həsən məscidə daxil olanda, İmam Həsən əleyhissalam məscidə daxil olanda mən sözümü kəsəm və onu dizimin üzərində, üstündə əyləşdirəm. Baxın, elə bir şəxs ki, Peyğəmbər behiş cavanlarının ağasısan deyə müraciət etmiş. O şəxs ki, məscidə daxil olanda Peyğəmbər kəlamını kəsər, sözünü kəsər, onun qarşısına gedər. Olduğu bir halda görürlər İmam Həsən əleyhissalam ağlayır. Hətta İmam Həsən əleyhissalam bir şəxsiyyətdir ki, 24 dəfə piyada məşyən aləl aqdam. Ayaq yalın Allah evinin zairi olub, zəvvarı, ziyarətçisi olub. 24 dəfə Allah evini, Kəbəni ziyarət edən, 3 dəfə Allah yolunda malını sıfırlayan bir imam, təsəvvür elə, bu üstünlükləri düşün, görürlər ağlayır. Nədən ağlayırsan, nə səbəb ağlayırsan deyə Həzrət buyurar ki, mən ahirət səhnəsini yadıma salıram, ahirət yadıma düşəndə mən ağlayıram. Deyirlər ki, sən ki Peyğəmbər nəvəsi, özün imam, behiş cavanlarının ağası, bu qədər Allah evinin ziyarətçisi və Allah yolunda malını sıfırlamısan, Həzrət buyurur ki, axı ahirət səfəri bir səfərdir ki, heç ömrümdə getməmişəm. Ahirət səfəri bir səfərdir ki, orada tanıdığından belə söz soruşsan, sənə cavab verməz. Yəni,
Biz günün günorta çağı, eşidib danışa biləcəyimiz insanların arasında olduğumuz halda belə, bəzən ünvana gedib çatmaqda bir tində, dalanda, məhlədə, bir yolda çaşırıq, xətaya varırıq. Amma qiyamət səhnəsi bir səhnədir ki, zülmət qaranlıq. Hətta tanıdığın insanlar belə sənin gördükdə üz çevirib gedəcək bir səhnədirsə, nədən biz o səhnə üçün burdan özümüzlə azuqa aparmayaq? Ola bilər, bir insan deyə bilə, bu dünya həqiqi, amma o dünyadan xəbər hanı? Necə ki, belə insanlar var. Nə xəbər, nə ətər, hansı ölünü bastırıbsan dirilib deyə sözlər söyləyirlər. Amma məad ölümdən sonraki qayıdış həyata bir neçə kiçik xırda bir nümunələr ilə yer əhlindən, gördüyümüzdən, tarixdən nümunələr gətirmək olar. Baxsaq, Allah Taala bizi Qur'an-ı Kerim'de mübarək Həd surəsində Allah 5-ci ayə 6-7 bu 3 ayədə buyurur ki: "Ya eyyuhannas, ey insanlar, in kuntum fi raybin min al-bas, yenidən sizi yaradacağım haqqında şəkkiniz, şübhəniz olsa, yəni düşünsən ki, axı mən ölüb torpağa qovuşduqdan sonra necə yenidən dirilə bilərəm? Deyir, düşün, fə inna xələqnakum min turabin, sümmə min nutfatin, sümmə min alaqatin, sümmə min muzqatin, muxallaqatin və qayr muxallaqatin. Linubeyyinə ləkum və tuqirrə fil ərxam, ma nəşav ilə əcəlin musamma, sümmə nuxricukum tiflən. Allah Teala bizim yaradılışımız haqqında orada söz açır. Deyir, mən səni ilk öncə torpaqdan nütfiyə, yəni insanın yaradılışı haqqında bir diqqət eləsək, o qidalardan necə yığılaraq atanın sülbünə, ata sülbündən nütfə vasitəsilə ana bətnində ələqə, qan laxtası və ondan sonra bir ət parçası və o proseduralar ki, ana bətnində davam edir və orada bizi yerləşdirir ana rəhmində bəlli bir günə qədər, sonra bizi uşaq şəklində göz, qulaq, əl, ayaq, qəlb, ürək, ciyar, böyrək, bütün bədən orqanları ilə Sümməli təbluğu əşuddəkum və minkum mən yütəvəffə və minkum mən yuraddu ilə arzəlil omr. لِكَيْ لَا يَعْلَمَ مِنْ بَعْدِ اِلْمٍ شَيْئًا Allah Teala o ayənin davamına inşallah ki tərcüməsinə də baxarsınız. Orada sizi mən torpaqdan nütfə, nütfədən ələqə, ələqədən müzğə hallarına gətirərək və sonra mən sizi başqa bir formada dünyaya gətirdim. Baxın, Allah necə bir rəssamdır. Necə bir əsər, portret, şəkil çəkəndir ki, heç bir rəssam, mahir bir peşəkar rəssamlar su üzərində rəsm əsəri çəkə bilmir. Amma Allah hər birimizin rəsmini o həqiqi rəssam olaraq suyun üzərində. Hansı su hər kəsə bəllidir. Bütün sifət cizgilərimizi məhz elə o suyun üzərində çəkmiş. Elə bir rəssamdır ki, dünyada heç bir insanın barmaq izi digər bir barmaq izi ilə üst-üstə düşmür. Bu qədər milyonlar, trilyonlar Adəmdən xatəmə, xatəmdən indiyə, indidən qiyamətə nə qədər dünyaya gələcək insanların heç birinin barmaq izi, kodu, şifrəsi bir-biri ilə eyni deyil. Bunu edən Allahdır. Əgər bunu etmişsə, bizi torpaqdan nütfə, nütfədən bu formalara gətirib çıxardan Allah, yenidən biz torpağa qatıldıqda, torpaqla itib, tamamilə aradan getdiyimiz halda yenidən bizi qiyamətə gətirə bilməzmi?
Təbii ki, gətirər. Necə ki, Quran-ı Kerimdə bir hadisə, Həzrət İbrahim Peyğəmbərin hadisəsi ki, bilənlər bilirlər, Mübarək Əl-Bəqərə Suresinin 262-ci ayəsində Rabbi ərini keyfə tuhiyil muhta deyərək, Allahım, ölüləri necə dirildəcəksən mənə nişan ver, mənə göstər dedikdə, Allah Teala buyurdu, qalə fəxuz ərbaatın minəttayri fəsurxunna ileyk, Sümmə cəalə alə kulli cəbəlin minhunnə. Cüzən sümmə duhunnə yətinəkə sa'ya. Buyurdu, dörd quş tut, orada adları keçir, quşların adları, onları doğrayaraq, tikə-tikə, qitə-qitə, hissə-hissə edərək və onları bir-biri ilə qarışdır və hər bir dağın üstünə ondan bir tikə, bir parça qoy. Yəni, onu qarışdırırsa, təbii ki, Ətlər bir-birinə qarışır, göğərçin, qarğa, turac, sərçə və s. quşlar. Və onları bir-bir adı ilə çağırdıqda hər biri göydə bir-birinə qovuşaraq Həzrət İbrahim Peyğəmbərin qarşısında o tikə olan ətlər qovuşub və hazır olur. Məyər bu Allahın qüdrətinin təzahürü deyilmi? Və biz öldükdən sonra qiyamətə bizi qaldıracağı, məbus edəcəyinin göstəricisi deyilmi? Təbii ki, bunun kimi saysız misallar, Əshab-ı Kəhf misalını da nümunə gətirmək olar. Əziz və Uzeyr Peyğəmbəri də biz bu çəkilişimizin, bu söhbətimizin davamını növbəti çəkilişimizdə inşallah daha ətraflı, daha da təfərrüatı ilə danışarıq. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.